Salam aleyküm hanımlar. Her vaxtınız xeyirli, uğurlu olsun. Hoş gördük sizleri. Necəsiniz? Hanımlar, bir daha sizlerden üzr istəyirəm. Səsim tamamen batıb, danışa bilmirəm. Mən də darıxmışam sizler için. Bəzi hanımlar yazırlar ki, sizin uzun söhbətli videolarınız için darıxmışıq. Hanımlar, inanın ki, mən də sizler için darıxmışam. Bilirsiniz, mən biraz çox ətraflı, geniş danışan insanam. Geniş danışmağı sevirəm, mən də darıxmışam. Ancaq səsimə görə, yəni mənə rahat deyil, oturum sizlerle belə üz-üzə video çəkim. İnşallah sabah o bir gün səsim açılsın. Yəni o cür sizlərlə bir video çəkəcəm. Keçən videoda da qeyd etdim. Toy təəssüratlarımı danışacağam vəsaire. İnşallah təmizlik videolarım da gələcək. Hələ xanımlar toydan təzə çıxmışıq. Təbii ki evimdə hər zaman qeyd edirəm təmizlik öz yerində. Sadəcə vaxt olmurdu çəkib sizlərlə paylaşmaq. Bundan sonra inşallah, yəni həmişəki kimi videolarım, yəni vaxt-vaxtında gələcək. Bircə mən tez səsim açılsın. Gəlinim sağ olsun bütün gün elə mənə süd, bal qarışdırır, verir, amma açılmır. Yəni, xəstələnməmişəm xanımlar. Bilmirəm stresdən nədən səsim belə batıb. Yəni, toydan əvvəlki, yəni streslərin fəsadlarıdır da mən belə düşünürəm. Şükür Allaha xeyirliklə yola verdiyi xeyir işimizi. Ancaq nə qədər də olmasa insanda məsuliyyət olduğu üçün insan, yəni, narahat olur, belə də fikir edir. Həmin o sıxıntıların, yəni fəsadları indi özünü göstərir. Yoxsa mənə soyuq olmayıb. Biraz ancaq üşüdürəm, bilmirəm, bəlkə də soyuq olub. Bundan sonra bilinəcək. Üstünüzə sağlıq hər birinizi. Necəsiniz xanımlar, nə edirsiniz, nə işlə məşğulsunuz? Sağ olsun gəlinim. Gedib podvaldan bunları gətirib. Dedim, get ürəyin nə istəyir, onlardan hamısından gətir. Gətir, yaxşı-yaxşı yudu, sildi. Axşama doğru gedir, indi axşama hazırlaşırıq ki... Oğlanlarım işdən gələcək, gəlinimin yoldaşı işdən gələcək. Biz gəlin qaynana süfrə hazırlayırıq. Belə xanımlar, bunlar yayda hazırladıqlarımdır. Rəhmətli anamın bir sözü var idi. Bilmirəm nə dərəcədə doğru olar o kəlməni istifadə etsəm o cümləni. Anam rəhmətli hər zaman deyərdi. Anam, nənəm rəhmətliklər deyərdilər ki, yayın yayxancısı, qışın yavanlığı. Yəni, əgər... Doğru kəlmə deyilsə, üzr istəyirəm, yayın, deməli, yayxancısı qışın yabanlığıdır. Bəlkə də doğrudur, bilmirəm. Həqiqətən elədir, yayda çalışırıq, nəsə o qarışqa kimi də qış azıqə yığırıq özümüzə. Xanımlar, biraz öncə göstərdiklərim, o 1 litrlik aroma butulkasında olan ərik şirəsidir, ərik nektarıdır, digəri şaftalıdır. Gördükləriniz kimi... İkradı, unutdum adlarını, digərlərini gördünüz də xanımlar, leçodu, inanın heç mənim uşaqlarım belə şeylər yemirdilər, ancaq balaca balam yerdi, əsgər balam, ona artıq adı qalıb əsgər balam, ancaq indi uşaqlarım hamısı yer, böyük oğlum yemədi, hər zaman sizlərə deyir, qeyd edirdim ki, böyük oğlum çox qaprisindir, inanın ki xanımlar, heç vaxt yemədiyi, yeməkləri, yemədiyi ikra yemirdi böyük oğlum, leço yemirdi, nə bilim bu ərik, şaftalı nektarlarını ümumiyyətlə içmirdi. Amma bu il başlayıb içməyə, bilmirəm nədəndir. Belə, Allah təala hər birimizə ruzisini yetirsin, ruzimizə bərəkət versin. Xanımlar, bu keçən videoda aldığım mətbəx salfeti üçün olandı. Gəlin qaynana baxırıq görək hara, yəni assaq daha yaxşı olar. Deməli, aşağı dolaplara da asa bilərik, ancaq o biraz manisilik törətdi, yuxarı dolab istədim. Keçən videoda göstərdim sizlərə, yəni dəzgahın üzərinə qoymaq üçün də var. O dəzgahın üzərində yer tutur deyə mən bunu daha çox bəyəndim, gəlinim də, mən də. Belə, xanımlar, deməli, mən rəyləri
İndi saat 7'di, mən səsimi yazıram, qoyacam, inşallah ki yüklənər, dəqiqəsi azdır. Deməli, mən bugün gün orta 5-in yarısı axşamüstü paylaşdığım gəlin, qaynana gəlin alışverişdə həmin video dünən axşam paylaşılmalı idi. Gec yükləndiyi üçün bugün paylaşdım. Bu video bugün paylaşılmalıdır. Rəyləri oxudum, hələ cavab yazmamışam. Bir xanım yazmışdı ki, gəlininizin adı var, nə qədər gəlinim, gəlinim demək olar. Xanımlar, çox xahiş edirəm, belə ironiyalı, yəni rəylər yazmayın. Axı, mənim gəlinimdir, elə gəlinimdir deyəcəm. Mənim çox xoşum gəlir gəlinim sözündən. Adını cavan gəlində hər dəfə deməyi heç mən bəyənmirəm. Sadəcə unutduğum zaman adını qeyd edirəm videolarda. Yoxsa mən heç yəni əleyhinəyəm hər dəfə gəlinin adını qeyd etməyi. Gəlin heç mən oğlanlarımın adını qeyd etmirəm xanımlar. Videolarda əgər fikir vermişsinizsə, artıq 3 ilə daxil olmuşam, yəni 3 ilə keçib də kanalımı işlətməyim. Mən oğlanlarımın heç adını çəkmirəm. Bəlkə də bəzən unudaram, çəkərəm, elə əsgər balam deyirəm, böyük balam deyirəm, ikinci oğlum deyirəm, ikinci balam deyirəm. Mən heç əslində ad çəkməyi əleyhinəyəm. Çünki mən böyük oğlumun adını desəm, nə bilim, balaca oğlumun, ikinci oğlumun adını desəm, gəlinimin adını desəm, sizlər bəyəm tanıyırsınız. Mən böyük oğlum deyim ki, siz bilin ki, böyük oğlumla söhbət edirəm, balaca balam deyim, ikinci balam deyim, gəlinim deyim ki, sizlər biləsiniz ki, söhbət kimlə gedir. Yoxsa mən oğlumun adını qeyd edim. Siz nə bilirsiniz? Məsələn, Emin hansı oğlumdur, Mehman hansı oğlumdur, nə bilim, olmaz da. Yəni, bu mən belə düşünürəm, mənə elə gəlir ki, ən doğrusu elə budur, ad çəkmədən oğlum, balam, böyük balam, kiçik balam, ikinci balam, gəlinim. Mənə görə ən doğrusu budur. Necə ki, balaların adını qeyd etmirəm, elə gəlinimin adını qeyd etmirəm, gəlinim, gəlinim deyirəm. Düzdür, indi bəzən ad da çəkilir, istəyərək, istəməyərək, ancaq ki, orada bir düşlədmişə art niyyət aramayın xanımlar, gəlinim deyirəm, deyir, nəyə görə gəlinim deyirsiniz. Sonra xanımlar yazırlar ki, bəs gəlinin üzünü toyda nişanda göstərdiniz, indi niyə göstərmirsiniz? Xanımlar, toyda nişanda hamının gəlinini hər kəs görür. Nə bilim, gəlini maşın sürəndə kirayə götürdüyümüz yəni sürücü də yad olur görür, nə bilim, restoranda da hər kəs yad olur, qohumun qohumu da toya gəlir, nə bilim, qohumun iş yoldaşı da toya gəlir, yad insanlar olur. Mən də o cür düşündüm, düzdür, mən dindar bir xanımam, mənə qalsa hər bir şey dini, yəni cəhətdən edərəm, bu onların həyatıdır, yəni mən məcbur edə bilmərəm heç bir şeyi. Yəni ki, özəl günlərdə izləyicilərimə hörmət əlaməti olaraq mən paylaşdım. Mən dəfələrlə göstərmişəm, həmin videolarda mən qazanc əldə etmirəm. Toy nişan bəzi videolardan, hansı ki, oğlumun gəlinə rəqsləri olan videolar, mən onlardan qazanc əldə etmirəm. Bunu kanalımın xanımlar da bilirlər ki, bizə təlif haqqı gəlir həmin musiqilərə, məşhur musiqilərə, yəni, popüler müğənnilərin musiqilərinə bizə təlif haqqı gəlir, biz onlardan qazanc əldə etmirik. Yəni, mən gəlinimi, oğlumu göstərməklə qazanc üçün etməmişəm. İzləyicilərimi hörmət əlamət olaraq ki, daim mən izləyirlər, izləyirlər, sonda onlara nəsə göstərməliyəm. Ona görə göstərmişəm və burada ayıb bir şey də yoxdur. Hamımızın gəlinini yenə qeyd edirəm. Salon aparanda da, yolda hamı görür, gətirəndə də görür, nə bilim, hər yana gedirik, görürlər. Ancaq gündəlik həyatda cavan gəlinin üzünü hər dəfə göstərməyin, əleyhinəyəm. Ona görə göstərmirəm. Xanımlar, mən bəyənmədim, gəlinim də mən də bəyənmədik burada. İndi başqa yerə keçirəcəm, görəcəksiniz. Gözəldir, amma asılqanlarımla uyğun gəlmədi. Mənim asılqanlarım ağ rəngdədir, yəni alüminium rəngdədir, bu qızıl rəngdə oldu. Biraz uyğun gəlmədi. Yəni asılqanlarım da yəni qızıl rəngdə olsa yaxşı olardı, ancaq artıq israf etmək istəmirəm, onları dəyişmək istəmirəm. Xanımlar, mən elə gəldi ki, gəlinimə də, yəni qayınına gəlin, birlikdə qərar verdik, üzr istəyirəm. Biz qərara gəldik ki, elə burada krantın üst tərəfində yaxında olsun, həm də yəni sobaya yaxın olsun da. Digər tərəf, yəni pəncərənin önü idi, ora uyğun deyildi. Elə burada daha yaxşıdır. Mən xanımlar südə bal qatdım, içdim. Gəlinim elə tez-tez edir, verir, amma heç səsim açılmır.
Belə qısa bir video paylaşmaq istədim sizlərlə xanımlar. İnşallah səsim açılsın, üz-üzə, yəni video çəkəcəm. Yəni qapılara da heç bir maneçiliyi yoxdur. Yəni açılır, örtülür. Mənə görə burada daha yaxşı oldu. Xanımlar, heyva mürəbbəsi bişirirəm. Əvvəlcə suda qaynadıram. Bişənə yaxın məşəşər tozunu əlavə edəcəm. Deməli 3 kilogram yarım hazır heyvanın özüydü. 3 kilogram yarım da şəkər tozu əlavə etdim. 1 kilo heyvaya 3 stəkan su. Yəni heyvanın hazır vəziyyətini gələn videoda sizlərə göstərəcəm. İnşallah ki sarı çıxar, çünki bəzi heyvalar sarı çıxır, bəziləri qızarır. İnşallah ki bu yaxşı çıxar. Soyduqca xanımlar, doğradıqca suda saxlayıram ki qaralmasın, sonra təzədən yuyub bu cür. Yəni, nə qədər su əlavə etmək lazımsa, əlavə edirib, qaynadıram 1 kiloya 3 stəkan. Bəzi xanımlar 2 stəkan yarım, bəzi xanımlar 2 stəkan əlavə edirlər. Belə, hazır vəziyyətini gələn videoda sizlərə göstərəcəm. Hər birinizi öpürəm, sağ olun. Nə yaxşı ki, mənimləsiz. Hər biriniz Allah əmanət olun, Allah amanda qalın. Kanalımın gözəl xanımları, dəyərli xanımları, məni sevən izləyicilər, öpürəm sizləri. Hələlik.